Salam əziz müştərilər, belə bir evdə satışda var. Üzüm talavarı, hər bir meyvə ağacı var həyətdə. Eyvanıdır, giriş qapısı. Xollu. Hamam, sanitar qurşağı. Xolludur. Sağda zal yerləşir. Qapılar Avropa qapısı, divar kağızları zampaytı, İtalya boyu. Və mətbəxdir, mətbəx mebeli qalır. Döşəmə parketdir, böyük yataq otağı. Buradan arxa həyətə çıxışdır, 100 kvadratlı arxa həyətdir. Belə bir evdir. Hər şey var, kombi təsis olunub, işıq, su, qaz daimidir. Əla təmirlidir.